Salam, xəbərləri təqdim edirəm. Ötən gün Türkiyədə 31 nəfərin ölümü ilə nəticələnən terror hadisəsi bəhanə olunaraq, ölkənin bir çox yerlərində PKK terrorçuları və separatçı kürdlər təxribat yönümlü aksiyalar keçirməyə və bəzi yerlərdə terror hücumları törətməyə başlayıblar. Ölkənin şərqindən qərbinə gedən müxtəlif şəhərlərdə törədilən terror aktı zamanı çox sayda xəsarət alan olub. İstanbul şəhərində terrorçular ictimai nəqliyyata hücum edərək sürücüləri odlu silahla girov götürüblər. Suruçda törədilmiş terror aktının əleyhinə İstanbulda təşkil olunan aksiyaya minlərlə etirazçı qatılıb. Aksiyada Xalq Cümhuriyyət Partiyasının və Kürd Yönümlü Xalq Demokratik Partiyasının nümayəndələri iştirak edib. Etirazçılar IŞİD qatil, AKP onun himayədarı kimi şüarlar səsləndiriblər. Aksiyada çıxış edənlər terror aktına görə məsuliyyəti AKP üzərinə qoyaraq hökuməti istefaya getməyi tələb ediblər. Polis əvvəl müdaxilə etməsə də sonradan onun dağıdılması üçün su şırnaqlarından və göz yaşardıcı qazdan istifadə edib. Məlumata görə bir etirazçı rezin güllədən xəsarət alıb. Qəzza zolağının yeganə elektrik stansiyasının yanacağı qurtardığı üçün elektrik istehsalı dayandırılıb. Bu barədə məlumatı Qəzzanın Təbii Sərvətlər və Enerji Qurumu yayıb. Qurumun yaydığı bəyanatda stansiyanı işlədəcək yanacaq olmadığından elektrik enerjisi istehsalı dayandırılmışdı yazıb. Açıqlamada bildirilir ki, elektrik enerjisi istehsalının dayandırılması abonentlərin təminatında da böyük problemlərə səbəb olacaq.